Hazırda biz paytaxt Bakıdan 59 kilometr cənub-qərbdə, Qobustan qəsəbəsindən isə təxminən 17 kilometr şimal-qərbdə yerləşən Palçıq Vulkanları Turizm Kompleksindəyik. Hansı ki bu turizm kompleksinin dünən Prezident İlham Əliyev və xanımı ilə təməl qoyma mərasimi keçirildi. Bu cür turizm fəaliyyət imkanlarından ətrafda olan Palçıq vulkanlarına tur marşrutlarının hazırlanması, eləcə də kvadrası qılınan gəzinti, kamping ərazilərinin, düşərgə ərazilərinin yaradılması, bundan başqa zipline-la Palçıq vulkanlarını gəzmək imkanları, piyada yürüyüşləri kimi bu kimi müxtəlif turizm fəaliyyətləri təşrif ediləcəkdir. Bura Qılınc Palçıq vulkanlarının ərazisi kimi tanınır. Bu yerlərin turizm imkanları qiymətləndirildikdən sonra bu ərazidə turizm kompleksinin salınması qərar alınıb. Palçıq vulkanlarının təbliği istiqamətində belə bir ilk turizm kompleksinin tikintisi budur, yəni nəzərdə tutulub. İşlərin ən qısa zamanda başlanması nəzərdə tutulur və maksimum dərəcədə tez bir zamanda yekunlaşdırılıb istifadəçilərə təhvil verilməsini planlayırıq. Qeyd edelim ki, Azərbaycan dünya ölkələri arasında Palçıq vulkanlarının nadir və klassik inkişaf regionu kimi tanınır. Məhz yer kürəsinə məlum olan 1700 Palçıq vulkanından 700-ü elə bizim ölkəmizdə yerləşir. Onlardan da 350-si aktiv vulkanlar hesab olunur. Elə bu ətrafında olduğumuz Palçıq vulkanı da həmin aktiv vulkanlar sırasına daxildir. Minayə Zamanova, İlçin İbadov, Baku TV.